Hər il 5 avqust tarixində Azərbaycan Respublikasında Hərbi Donanma Günü qeyd olunur. Azərbaycan Xalq Cümhuriyyətinin dövründə Azərbaycanın hərbi donanması yaradılıb. 1919-cu ilin yayında İngilislər Bakını tərk edərkən şəhər limanının idarəçiliyini və hərbi gəmilərin bir hissəsini Azərbaycan hökumətinə təhvil veriblər. Bu addım General Denikinin başçılıq etdiyi Cənubi Rusiya Silahlı Qüvvələrinin kəskin etirazı ilə qarşılanıb. Silahlı qüvvələrin hərbi dəniz donanmasının hissə admiralı Gerasimovun Azərbaycan hökumətinə verdiyi notada Azərbaycan hərbi dəniz donanmasının ləğv edilməsi tələb olunurdu. Bu notada deyilirdi ki, Xəzərdə hərbi donanma saxlamaq hüququ yalnız Rusiyaya məxsusdur. Bu əsassız nota Azərbaycan Dövlət Müdafiə Komitəsində müzakirə edildi. Cənubi Rusiya Silahlı Qüvvələri Başkomandanlığına göndərilən cavab notasında bildirildi ki, Xəzərdə donanma saxlamaq hüququ Azərbaycan Dövlətinin suveren hüququdur. Azərbaycanın limanları və ticarət gəmiləri var. Bu gəmilər Azərbaycan bayrağı altında üzəcək. Azərbaycan hökumətinin qətiyyəti və göstərdiyi diplomatik səylər öz nəticəsini verdi. Denikin beynəlxalq ictimaiyyətin sərt reaksiyası ilə üzləşdiyində öz iddialarından əl çəkdi. Azərbaycan hökumətinin hərbi nazirliyi hərbi donanmanın maddi texniki bazasının gücləndirilməsinə diqqət artırmışdı. Bolşeviklərin gəlməsi ilə Azərbaycan hərbi donanması ləğv olundu. SSRİ dağıldıqdan sonra Azərbaycanda da hərbi donanmanın təşkilinə şərait yarandı. 1992-ci il aprelin 7-sində Azərbaycan Respublikası Hərbi Dəniz Qüvvələri Qərərgahı Mühafizə və Təlimat Rotası yaradıldı. Xəzər Hərbi Donanmasının 25% və Ali Hərbi Dənizçilik Məktəbi Azərbaycan Respublikasının ixtiyarına verildi. 1992-ci il iyunun 26-sında Bakının keşişçi gəmisində Azərbaycan Respublikasının dövlət bayrağı qaldırıldı. 1996-cı ildə Ali Hərbi Dənizçilik Məktəbi əsasında Dəniz Akademiyası təşkil olundu. Ulu Öndər Heydər Əliyevin fərmanı ilə hər il avqustun 5-i Azərbaycan Respublikasında Hərbi Donanma Günü kimi qeyd olunur. İmummilli liderimiz Heydər Əliyevin imzaladığı neft kontraktları xalqımızın firavan gələcəyinin təminatı oldu. Əsrin müqaviləsi kimi bütün dünyanın maraq sahəsinə çevrilən bu müqavilələrin arzulanan səviyyədə həyata keçirilməsi daha çox onun təhlükəsizliyi ilə bağlıdır. Bu təhlükəsizliyi isə təmin etmək Xəzər sularında ölkəmizin hərbi qüvvələrinin üzərinə düşür. Xəzərdə üç rəngli bayrağımızın yüksəldiyi andan hərbi dəniz qüvvələri böyük inkişaf yolu keçərək yüksək hazırlığa sahib olub. Müstəqil Azərbaycanın hərbi dəniz qüvvələrinin formalaşdırma, təkmilləşdirmə yolunda hərbi dənizçilərimiz bütün sınaqlardan şərəflə çıxıblar. Ölkə rəhbərliyinin diqqət və qayğısı sayəsində aparılan quruculuq işlərinin nəticəsində əldə olunan döyüş hazırlığı keçirilən təlimlərdə bir daha sınanılır və anbaan yüksəldilir.